Salam uşaqlar. Bəzi dostlarımızın valideynləri onlardan şikayət eləyirlər. Niyə? Çünki telefonla yaman çox oynayırlar. Belə olmaz. Heç məni telefonla oynayan görmüsünüz uşaqlar? Təbii ki, yox. Çünki mən daha çox kitab oxuyuram. Bir dost kimi sizə də məsləhət görürəm ki, mənim kimi çoxlu nağıllar oxuyasınız. Nağıl demişkən, bugün sizə hansı nağılı danışacaqdım, unutdum. Hə, dostlar, yadıma düşdü. Şir və siçan nağılını danışacağım bugün sizə. Hazırsınızsa, başlayaq. Biri var idi, biri yox idi. Meşənin şahı olan bir şir var idi. Günlərin bir günü o, qollu budaqlı iri ağacın altında yuxuya getmişdi dostlar. Ona baxan balaca bir siçan fikirləşdi ki, şirin üstündə atılıb düşmək daha eləncəli olardı. Odur ki, siçan yatan şirin üstündə tullanıb düşməyə başladı dostlar. Siçana bir bax, şirin quyruğuna çıxıb sürüşməyə başlayırdı. Birdən şir möhkəm nərildiyərək yuxudan oyandı. Nəhəng pəncəsi ilə siçanı tutdu. Siçan nə qədər dostlar çapalasa da özünü xilas eləyə bilmədi. Şir siçanı udmağı üçün nəhəng ağzını açdı. Balaca gəmirici elə qorxdu ki, rəngi ruhu ağardı. Nəhayət özünü toplayıb şirə dedi. Xahiş eləyirəm, məni yemə, bu dəfə məni bağışla, bir də eləmərəm. Bəlkə bir gün mənim də sənə xeyrim dəyər. Siçanın bir gün ona kömək etmə fikri meşənin ən qüvvətli heyvanına lap maraqlı gəldi dostlar. Pəncəsini açdı və siçana getməyə icazə verdi. Çox sağ ol şahım, sənin bu xeyirxahlığını heç vaxt unutmayacam, deyə siçan qorxaqcasına dilləndi. Sənin bəxtin gətirdi ki, mən yenicə nahar eləmişəm. İndi isə get, bir də mənimlə zarafatlaşma, yoxsa səsin mədəmdən gələr. Aradan bir neçə gün ötdü dostlar. Şir cəngəllikdə gəzirdi. Ovçular şiri tutmaq üçün tələ qurub ağacın arxasında gizlənmişdilər. Onlar şirin tələyə düşməsini gözləyirdilər. Bundan xəbərsiz olan meşənin patşahı tora düşdü. O tələyə düşən kimi ovçular ipləri dartmağa başladılar. Şir bərkdən nərildəməyə, tələdən çıxmağa çalışırdı dostlar. Amma alınmırdı ki, alınmırdı. Ovçular şiri aparmaq üçün kəndə araba dalınca getdilər. Onun nəriltisini siçan eşitdi. Şahın başı dərddədir, mən öz borcumu ona qaytarmalıyam, deyə siçan ciyildədi. Qaça-qaça gəlib nəhayət ki, şirin tələyə düşdüyü yeri tapdı. Narahat olma şahım, mən səni xilas eləyəcəm. Siçan balaca iti dişləri ilə torun iplərini gəmirməyə başladı uşaqlar. Nəhayət ki, şiri tələdən xilas elədi. Şir anladı ki, kiçik bir siçan belə böyük yardım eləyə bilər. Çox sağ ol siçan, mən səni bir də narahat eləməyəcəm. Mənim meşəmdə rahat və firavan yaşa. Sən şahın həyatını xilas elədin. İndi sən bu meşənin şəhzadəsisən, dedi şir. Çox sağ ol şahım, görüşənə dək. Siçan təşəkkür edib ayrılmaq istədi. Ey, hara gedirsən? Bəs mənimlə oynamaq istəmirsən? Quyruğumda sürüşmək istəmirsən? Gülümsəyərək şir dedi. İstəyirəm. Siçan şirin üstündə tullanıb düşməyə başladı. Bir az keçəndən sonra ovçular şiri aparmaq üçün böyük bir araba ilə gəldilər. Lakin torun boş olduğunu gördülər. Peşman halda kəndə qayıtdılar. Şirlə siçan isə həmişəlik dost oldular. Nağılımız burada bitdi, əziz dostlarım. İndi gedin, yatın. Sabah görüşərik. Gecəniz xeyirə qalsın, yuxunuz da şirin olsun. Sağ olun.